Məhmə əlim, baxın, biz dönə-dönə bu neçə gündə müzakirələrdə hər dəfə demişik ki, Azərbaycanda medianın əgər inkişafını istəyirlərsə, müstəqilləşməsini istəyirlərsə, mütləq qaydada reklam bazarı dirçəldirməlidir. Və mənim qonaqlarım, hansı ki mediaya çox aidiyyatları, onlar hər zaman bunu vururlar bu tezisi ki, yox, Azərbaycanda reklam məkanını canlandırmaq mümkün deyil, medianın müstəqilliyini təmin etmək mümkün deyil. Doğrudan mı mümkün deyil? Siz belə hesab edirsiniz? Yox, çox asandır onu eləmək, çox qısa müddətdə eləmək. Əlbəttə ki, mümkün. Eləyəm. Sadəcə iradə məsələsi. Mexanizmləri bilirəm. Dünən Əhməd İsmayovla görüşəndə düz dəvəl dedim ki, bilirsiniz, mən sizə deyəcəyəm. Sonra hakimiyyətin adətən indi biz tarixə baxsaq, bizim təkliflərdən istifadə edirlər, ancaq özlərinin xeyrinə sonra. Necə mətbuat şurası, necə KDF-nin və s. Amma dedim ona ki, mən necə görürəm, hansı yollarla bunu canlandırmaq olar və qısa müddətdə hərəkətə gətirmək olar əslində. Yəni, hakimiyyət də bir yükdən xilas olmuş olar. Hakimiyyət niyə, dövlət bütçəsində niyə maliyyələşməlidir ki, heç lazımsız qəzetlər? Söhbət yükdən gedmir, yükdən gedmir. Məsələn, deyək ki, dünya praktikası var. Dünya praktikası onu göstərir ki, deməli, reklama qoyulan hər bir dolar, 2 dolar, 200 dolar arası gəlir gətirir. 2 dolar, 200 dolar. Bəli, və reklam əslində qərb ölkələrində, normal ölkələrdə iqtisadiyyətin motorudur. Niyə onlarda, deyək ki, malın öz dəyərində, xərclərində, məsələn, deyək ki, reklam xərcləri ən aşağısı 50%-dir, hətta 70%-də tuta bilər. Çünki reklamın hesabına bular, satırlar mallarını, xidmətlərini və s. reklamdır. Reklamsız mümkün deyil bu adı demək. Siz başa düşürsünüzmü? Ona görə də reklam əksinə iqtisadiyyəti canlandıracaq, daha artıq iqtisadi münasibətləri canlandıracaq, dövlətin, fərdlərin, cəmiyyətin gəlirlərini artıracaq. O elə belə görülən pullar deyil, mən onu dedim onu. Ona görə də yanaşma yanlışdır, əksinə bunu canlandırmaq lazımdır, hərəkətə gətirmək lazımdır. Amma burada bir şey var ki, indi mən belə fikirəşəm ki, hakimiyyətin deyirəm də. O tərəfdən baxırsın məsələyə. Qaydır deyəndə, mən o 98-ci ilə deyil, hələ sən o demişkən, iqtisadi dayaqlarım vurub dağıdacaq. Yəni, hakimiyyət deyir, anında yaxşı bu var, reklamdan pul qazanacaq var, müstəqil olacaq var. Bəs biz bu arı necə idarə edəcəyik? Fikir verirsinizmə? Yəni, əsas nöqtə budur. Gəlində gəlir, buna çıxır. Əsas nöqtə budur, bəli. Yox, axı, bu arı hər şey deyirdilər ki, bu arı iqtisadi dayaqları vurub dağıdmaq, müstəqiliyin əlindən almaq. İndi bunu verməklə, deməli, o arı bizdən asıl olmayacaqlar. Bəs biz necə idarə edəcəyik bu arı? Çox asan da idarə edəmək, sən normal münasibətlər qur. Normal münasibətlər qur. Jurnalistə nə lazımdır? Jurnalistə informasiya lazımdır, müsahibə götürmək lazımdır, komment almaq lazımdır, başqa şeylər lazımdır. Sənlə normal münasibət qur da. Başqa şey istəmirsən mən. Və geçsin, fonu qazansın. Şərait, irad və s. falan beş məkən.